Sohbet mantığı bakın. Bizim bir növrə modelimizin şagirdləriniz və mükafatlı bir sualdan qarşı qarşıyadırlar. Birincisi sual verilir. X-in kvadratının törəməsi nədir? 2. Bir arkadaşlar 2. İkinci sual gəlir. İkinci sualımız. Niyə? Niyə sizin yerə 20 azərin mükafat var ki? Dillərə qaldır. Buyur. Bəli, X-in kvadratı üstü 2-dir. 2 çəkib onu nənə nə bilir? Bəli, kvadrat çəkməsin. Yox. Törəməsi niyə 2-dir? X-də 5 olanda 5 gəlir, qabağa üstündən 5 çıxır. Niyə? Niyə? Buyur. Bey, niyə törəməsi 2-dir? Törəmənin mahiyyətini bir nəfər izah edə bilərmi? Törəmə nədir? Hayda, nəfsə oldu. 20 azərini gedir. Mən 20 azərin yerə bizə qayıtır. Baxın, problem nədir, bilirsiniz mi? Biz bu düsturları sadəcə əzbərləyirik. Limit. Mən bir nə var? İntegral. İntegral. Xoşunuz gəlir bəzilər, amma bəzilər gəlir. Bu adam niyə qədər integral yanda? Niyə sahənədir baxır? Bilmirsiniz. Əzbərləyirik. Əzbər nə deməkdir əzbər? Zəmiri kökü, sinədən deməkdir. Sinədən. Başar da qalır. Biraz yuxarı qalqasan ki, hə? Sinə qalqır. Üzərin mi? Baş biraz yuxarıları. By heart, ingilisində üzü. Nə deməkdir by heart? Heart nə deməkdir? Yenə öyrək, yenə baş yol düşünsündə. Demək ki, əzbərdə də buradan aşağıladı. Sinədən də buradan aşağıladı. Dərin hobisində də by heart da qalqır. Baş yoxdur. İçin içəsində baş yoxdursa, o önəmli ola bilərmi? Yox. Çünki biz onu əzbərlədik, mahiyyətini dərk etmədik. Yenə də yeni ağzının inşaatlar. Bəli, yeni ağzının sual belə verilir. Öləmə bilirsiniz. X-in kvadratının törəməsi nədir? 2x-dir. Törəmə nədir? 2x-dir. Bəcə başqa bir şey istəyir. Yaxşı, indi mükəmməl. Təkəs bildimi? Bildi. Düz bildiniz mi? Düz bildiniz. X-də 5 olsaydı, 5 dırın aşağıdır, ondan 1 dırın çıxdı, oldu bu. Yaxşı, yaxşı. Bunu sual verirəm. Niyə x kvadratın törəməsi 2x-dir? Səbəb. Niyə? 20 azərin mükafat gəlir. Niyə əsmin? Tapana 20-dir. 20-də müdürümüzdən cavab azıq, ona çıxdırıq. Hə? Buyur, hamınıza söz verilir. Buyur. Allah olsun. Bəli. Amma niyə? Niyə bu iki qabağa düşməlidir? Tası qaldıraq. Onda müəllim azdan gəldi. Onda müəllim nöqtə azdan gəldi. Mükafat. Nəyə görə? X-in kvadratı. Törəməsi 2x-dir. Niyə bu iki aşağı gəlir axı? Niyə sabitin törəməsi neçədir? Sıfır. Niyə? Niyə Allah qarılsın deyir. Kimsə çəkdir. Yəni, tam olur. Bəli, kimsə çəkdir. Bəli, bu para hara gidiyor? Bizim tərkəndiyor. Bakın problem kaldı. Yaptığınız önceden sana. Tamam olmayacak. Tamam olmayacak. Bakın problem nedir? Biz bir şey ezberleyirik. Tuttuk. Bir şey ezberledik. Bu cümle o ezberlediğiniz, o x'in kvadratı durması çıksın. Bir şey sonra yapmadan sardı.